Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Soçi səfərindən qayıdan zaman jurnalistlerin suallarını cavablandırıb. Qarabağdakı gərginliyi Azərbaycan əskərinin şəhid olması ölkəmizin Londondakı səfirliyinə hücum barədə suallara cavabında Erdoğan bu məsələləri Prezident İlham Əliyev ilə müzakirə etdiklərini deyib. İki gün əvvəl İlham qardaşımla bu haqda ətraflı danışdıq. Əvvəlcə Azərbaycanlı qardaşımızın şəhid olmasına səbəb olan hücumu pisləyərik. Qarabağ Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində yerləşir. Azərbaycan təbii olaraq öz ərazisində hər hansı qeyri-qanuni silahlı ünsürlərin olmasını istəmir. Üç tərəfli bəyanatdan 2 ilə yaxın vaxt keçir. Ermənistanın buradakı öhdəliklərini tez bir zamanda yerinə yetirməsi vacibdir. Azərbaycanın Londondakı səfirliyinə hücumu da qəbul olunmaz hesab edirik. Ümid edirik ki, bu hadisə ciddi və ətraflı şəkildə araşdırılacaq və günahkarlar lazımi cəzanı alacaqlar, deyə Türkiyə Prezidenti qeyd edib.